Mən də belə onlar kimi haqqıma. Əgər orada hər şey sarı idisə, bizimsə studiyamızda hər şey alabəzəkdir. Çünki alabəzək rənglərlə dolu maraqlı rəsm dünyasına səyahət edəcək. Özü də abadçı qonağımızla birlikdə. Qonağımız isə abadçı rəssam Qalib Mirzəliyevdir. Sabahınız Qalib, xeyir olsun. Qalib, xoş gəlmişsiniz. Sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, xoş gördük. Qalib, bu balaca şəkildə, məhz bu kvadrat formasında kiçik bir dünyanı yaratmaq, bu ideya haradan gəldi, niyə məhz bu cür həyata keçirirsiniz? Və bu stilist qanadı nədir? Demək, mən ümumiyyətlə böyük formatda işlər işləyirdim. Sadəcə ABAD-a müraciət eləyəndə onlar məndən kiçik formatda işlər istədilər. Ona görə işləri kiçiltdim və belə balaca, hər şeyi belə balacalaşdırdım. Alberti balacalaşdırdım, Tətanı. Alıb tutaq ki, su getməsin. Bəli, bəli, bəli. Hardasa suvenirləşdirmək kimi aldım. Və siz burada Bakının müxtəlif məkanlarını görməli, gözəl tarixi məkanlarını əks etdirmisiniz. Məsələn, başlayıb bəri buradan, tox ki, içəri şəhərdəki olan evlərin. Evlərin birinin nümunəsidir. Bəli, bəli. Bu Qız Qalasına yaxın yerdə bir dənə balkon var. Bildim, mən xatırladım dərə. O Qız Qalasının yanındadır. Özü çox xoşlayıram onu. Gözəldir. Və burada isə minarədir, səhv etməmizə, nə mi? Bu da Şirvanşahlardan sağ tərəfdəki qapıdır. Bu da artıq həmin o. Bu məsciddir. Bəli. Ora yaxındır. Və hamısının arxasında sizin imzanız var. Bəli, bəli, mütləq. Bəli, bunu nə cür hazırlayırsınız? Yəni, bu nə materialıdır? Bu kətandır. Bəli, özü, buna padramik deyilər, rusca, Azərbaycanca bilməm, tərcüməsi var yoxsa. Kətanın arxasına taxta yığılır, onu... Çərçivə kimi. Çərçivə kimi, onu naçaşka, yəni ki, tarım çəkilir. Daha sonra onun üzərində iş başlayırsınız. Onun üstündə, bəli, daha sonra... Eskiz, sonra üzərində işləyirsiniz. Yox, yox, elə bir başa işləyirəm, çünki ona vaxt... Boyaları bəs nəcür həyata keçirirsiniz? Yəni, boyaları nəcür bəziyirsiniz, yəni burada... Burada sprey boya var və sprey bir də ki, akrilik boyadır. Həmişə mənə maraqlı gəlir. Məsələn, birdən də səhv ola bilər. Onu pozmaq imkanı var. Bəli, bəli. Rahatdır o. Bəli, tamamilə. Sonra burada nədir? Baxıram. Burada deyəsən qablardır. Hə, burada qablar. Burada milli qablardır. Mis qablardır. Mis qablarımızdır. Amma aşağıda böyük rəsimlər də var. Bəli, bəli, aşağıda da gəlin, baxın. Yəni, o deməkdir, mən bu cür işləri göstərdim. ABAD məsəl üçün təklif elədi ki, gəlin balaca işlər gətirin. Bəli, bu da Şirvanşahlardır. Bu da həmin boyalardır. Bu akrilik boyadır, bəli, bu akrilik boyadır. Buradakı fiqurlar diqqətini cəlb edir, yəni əks olunanlar. Bax, bu nə ifadə eləmək istəmişsiniz burada? Bu gözlər, müəyyən... Ümumiyyətlə, gözlər mənim ən çox istifadə elədiyim eləməkdir. Çünki mənə elə gəlir ki, bütün var dediyimiz hər şeyin hissiyatı var, görmə qabiliyyəti var. Yəni, elə bir şey yoxdur ki, o cansızdır. Yəni, hər şey canlıdır. Ona görə də mümkün qədər çalışıram hər şeydə bir, hər formada bir nəsə izah. Hətta siz cansızlara da göz qoymuşsunuz və yəni, biz ona cansız adı vermişik. Amma əslində onlar cansız deyirlər. Nə içindəki hərəkət var, canlıdır. Gözəl, orijinal bir yanaş var. Bu da çox gözəl bir əsərdir. Baxım ona. Hə, burada isə... Çox gözəldir. Çox sağ olun. Lalə təriflərisə demək yaxşı. Hə, Lalə təriflərisə. Sağ olun. Təşəkkür, mənim üçün böyük şərəfdir. Sağ olun, təşəkkür edirik. Çox qəşəkdir. Bye. Yeni il hədiyələrini aparır. Ola bilər, onun arzularıdır, xəyallarıdır. Yəni, qoşub özünü aparır. Özün tək tənha. Gecə vaxt. Burada tamaşaçılarımız yazırlar, qiymətlərlə bağlı soruşurlar. Yoxsa siz... Hansı işlərlə? Böyük işlər maraqlanırlar. ABAD-da. ABAD-da maraqlanırlar. Nədə maraqlanırlar yerli sakinlərimizdir, yoxsa daha çox turistlər maraqlanırsın məsələlə? Belə deyək də, mən daha çox xarici, yəni turistlərə sata bilmişəm bu cürə işləri. Amma xırda işləri sırf burada artıq ABAD-ın siyasətidir, məsəl üçün, necə satacaq, nə edəcək, onu... Turistləri daha çox nə cəlb edir? Kaloritimiz, bizim içəri şəhərin tutaq ki, gözəl görməli yerləri, nələr... Əsasən xatirə olan bir şeylər. Haradakı olublar, o yerdən istəyirlər bir xatirə görüntü olsun. O yerə mən qərara gəldim ki, məhz içəri şəhər, bizim qablar... Çünki hər bir turist mütləq içəri şəhərə gedir, ziyarət edir. Yəni ki, içəri şəhərdə yəqin bunlar var çox. Yəqin ki. Qalib, stilistika dəyişmir, istəyir kiçik həcmli, böyük həcmli, yəni kətan, boyalar, yəni stilistikanız dəyişmir, yoxsa? Mən yox, kağızda da işləyirəm, bəli, kağızda da işləməli olur, alüminium üzərində işləyirəm. Alüminium. Bəli, yəni o həm sifarişdən alsam, həm də özümün istəyimdən alsam. Burada da nəsə gətirmişsiniz? Bəli, bəli, burada da işlər var, burada da sırf kətan işlərdir. Baxa, maraqlıdır. Özü hər birinin altında rəssamlara aid olan məqama Qalib adını yazır. Mütləq, mütləq. Mütləq olmalıdır. Qalib çoxdur, amma beləsi Qalib yoxdur. Qalib. Çox gözəl rənglərdən istifadə edirsiniz. Bə, bu işin adı alovdur. Alov. Sırf mən bunu çərşənbə axşamında içərdən alovlandırır. Alovda da gözəl qədər gözləri var. Bunu da canlandırır. Yəni, alov da canlandırır. Mütləq, mütləq, mütləq.
Bu bayquşdur yoxsa? Hə, bu da bayquşdur. İki çeşid sən sevimli bayquşundan. Gəl bunu belə qoyaq. Alovdan bir də keçək bayquşa. Siz rəngləri çox gözəl ahənglərdir. Hiss eləmək lazımdır, o ayrıca hissedat var. Bu işdə bayquş... Siz bu bayquşla nə demək istəyirsiniz? Taclı bayquşla. Taclı bayquş. Əlbəttə ki, tac, belə deyək də, yüksəklik simboludur. Bayquş da həmişə elmin, ağlın simbolu olub. Yəni ki, zəka həmişə başdır, yəni zirvədədir, o deməkdir. Amma fikir verirsənmi, adətən onda bütün şəkillərdə gözləri belə xırda-xırda olur. Burada isə bayquşun gözünə bax, sanki elə bir eynək taxıb. Bunu nəsə evdən... Gözləri bərəlib. Ey insanlar, mənə fikir verin, zəkaya yaxın olun demək istəyirsən. Bir də siz necə, bunu məsələn evdən assaz, hansısa bir girəcəkdə də, pirxoşka deyil ona, girəcəkdə assaz, bu girəni Osa tutur, yəni ki, mənfi, müsbət, nə var hamısını somuru çıxardır. Gecə harasa gedəndə o zamanda çıxsa qorxa bilərsiniz, onu da nəzər alın. Bu isə cırtdandı deyəsən. Balaca cırtdanımız. Bu da hamısı kətən üzərində də akrilik boyadır, sprey akrilik boyadır. Nağıllar aləmi səyahətdir, bax burada. Ola bilər. Nə qədər vaxt gelir, misal üçün, belə bir əsərin? Elə iş var, məsələn, bu tip işə mənim getdi, harca ben arxasına tarix yazmışam. Aa, tarix yazırsın. Gördüm, tarixi yazmışam. Hə, yazmışam. 20.07, 18.08. Demək, təxminən bir ay. Bir aya yazıram. Yəni, nə vaxt başlayıram, nə vaxt qutaram, hamısını yazıram. Elə iş var, məsəl üçün, məsələn, bu tip işləri mən 100 dənəsini bir saat edirəm, məsəl üçün. Belə də olur, bəli. Yəni, bu elə olmalıdır. Amma bu işlər başqa səhvələrdir. Bu artıq çox ciddi və vaxt tələb edən, səhvələ tələb edən bir mürəkkəb bir işdir. Gör, nə qədər burada detallar var. Bir də burada həyatda da yaşanılacaq şeylər olur ki, mən bura qatıram. 2 mm-dən biz göz çəkmək asan şey deyil. Çox gözəl, orijinal. Siz indi bu istiqamətdə yaradıcılığınızı davam etdirirsiniz. Sizə sırf maraqlı budur. Sizə maraqlıdır, yoxsa sadəcə sifarişlər bu sahədə çoxdur? Yox, mən ümumiyyətlə, rəssamlıq mənim ruhumdur, ikinci mənəm, bəlkə də əsas mənəm, mənim rəssamlığımdır. Başqa fəaliyyətim də var, düzdür. Yəni, sifariş oldu, olmadı, onsuz da, yəni ki, mən bu işi eləyirəm. O zaman qalib sizə uğurlar arzu edirik. Təşəkkür edirəm, çox sağ olun. Və yeni-yeni maraqlı sənət nümunələrinizlə sizi görməyə daima hazırıq.